Marketdə etdiyiniz alış-verişin xərcinin 6%-ini geri qazanmaq istəyirsiniz? Növbəti sujetimizi izləyin, gözəl və sərfəli xəbərimiz var. Rahat alış-veriş edib xərcləyəndə də qazanmaq istəyənlər, Bolkart debet kartı və Rahat Marketlər şəbəkəsi sizi sevindirəcək. Demək olar ki, hər gün evimizə ərzaq alırıq. Çörək, çay, meyvə, tərəvəz, şirniyyat fərq etməz. Bəs alış-verişə verdiyimiz xərcin bir hissəsini geri qazanmağı kim istəməz? İndi Bankov Bakunun Bolkart debet kartı ilə Rahat Marketlər şəbəkəsində alış-veriş etdikdə 6% keşbək qazanacaqsınız. Məsələn, indi 100 manatlıq etdiyim bu alış-verişin xərcini Bolkart debet kartı ilə ödədiyim üçün məbləğin 6%-i, yəni 6 manatı mənə geri qayıdacaq, üstəlik dərhal. Odur ki, Bolkartla rahat alış-verişi rahatda edin, bol qazanın. Qeyd edək ki, Bolkart debet kart sahibləri istənilən bank kartına komissiyasız pul köçürə, kartdakı qalıq məbləğə illik 5% gəlir qazana bilərlər. Üstəlik, Bolkart debet kartı pulsuzdur. Daha ətraflı məlumat üçün bankın 145 məlumat mərkəzi ilə əlaqə saxlaya bilərsiniz.